Yabani alağ otları kənd təsərrüfatı bitkilərinə çox ciddi ziyan vurur. Ən əsası da taxılın inkifına mane olur və məhsuldarlığı aşağı salır. Bunu nəzərə alaraq sam Samuxda qabaqlayıcı tədbirlərə başlanılıb. Taxıl sahələrində alağ otlarına qarşı kimyavi dərmanlama işləri həyata keçirilir. Alaqotları güclü kök sisteminə malik olduğundan torpağın dərîn qatlarına yeriyərək üzvi maddələri hətta su ehtiyatını tez mənimsəyir. Bununla da bitkinin inkişafını ləngidirlər. Hündür, enli yarpaqları olduğundan günəş şüasının bitkiyə çatmasına imkan vermir. Nəticədə bitki ya məhv olur ya da gözlənilən məhsulu götürmək olmur. Bunun qarşısını almaq üçün sahələrdə qabaq lazımi kimyavi dərmanlama işlərinin aparılması vacibdir. Bu qonşu ərazidə mübarizə tədbiri kimi bir mübarizə aparılıbdır aloqotlarla qarşı. Nəticə ilə etibarı ilə biz fermerlərimizə də göstərmək istəyirik ki, hal-hazırkı vəziyyəti necədir. Yəni o taxılla, bu taxılımı müqayisə eləyəndə böyük bir dağlar qədər fərq var. Çağırış eləyirdik fermerlərimizə ki, biz e, bitki müavizəsi olaraq Aqrar Xidmətlər Agentliyi olaraq daimi fermerlərin yanında olduğumuz üçün bizlərə müraciət etəsiniz. Biz də lazımı töfçələrimizi verək. Yeyirlərə baxış keçirdəy. Ən optimal variant, yəni hansı variantdan, hansı üsuldan istifadə etmək lazımdır? Biz öz töfçələrimizi verək. Taxıl sahələrinə alağ otlarına qarşı kimyavi dərbanlama martın ortalarından aprelin sonuna kimi aparılır. Qabaqlayıcı tədbirlər bol və keyfiyyətli məhsulun əldə edilməsinə imkan verir. Mən Samux rayonunda 60 hektara yaxın taxıl əkmişəm bu güncündə. Onun bütün alağotlarına qarşı bütün dəva-dərmanlarını vurmuşam, kübrələmişəm. Mən bütün kənd təsərrüfat işindən məşğul olanlara məsləhətim odur ki, bu alağotları vaxtı vaxt-vaxta dərmanla vursun, kübrələsin. Bunun əhəmiyyəti xeyir var. Sahələrdə dərmanlama işləri ilə yanaşı, fermerlər baş verə biləcək xoşa gəlməz vəziyyətlərlə bağlı maarifləndirilirlər. Regional təlim mərkəzinin mütəxəssislərinin iştiraki ilə fermerlərə vacib olan aqrotexniki qulluq işləri izah edilir. Fermerlər sahələr kimyəvi dərmanlanan zaman təhlükəsizlik qaydaları barədə də məlumatlandırılır biz yani bu ə, hansı ki texniki qulluq xidmətlərinin yerinə yetirilən zaman bu ə, fermerlər artıq əvvəlki vaxtda deyək ki bu müəyyən məhsullar olur ki, bunlar bilmirlər ki, hansı gübrələr vaxtında verilmək lazımdır, məhsulun hansı dövründə, hansı yaşayış səviyyəsi dövründə hansı qulluqlar yerinə yetirilməli və biz onlara gəlib yerində məlumatlandırırıq və ona uyğun olaraq da təhsilimiz nəticəsində belə olubdu və növbəti fermerində gördüyünüz kimi burada artıq alaqotları çox cütlü şəkildə ziyan verdiyinə görə artıq fermer özü müraciət elədi və yerindəcə tədbirlər görüldü. Samuxda 24 min hektara yaxın əkinə yararlı sahələr var ki, bunun da 10 min hektara yaxınında taxıl, qalanında isə digər bitkilər becərilir. Yaz dövründə rayonun 300 hektara yaxın taxıl sahəsində alaqotlarına qarşı dərmanlama işləri görülüb. Elnur Vahidovlu, Elçin Rəhimovlu, Samux